itira devam etti. Olarak mitingler teşkil olundu. 1988. Noyabr'ın 17'sinde Ermenistan tecavüz krallığına ve Dağlık Karabağ'da yaşayan Ermenilerin Şuşan toprağında yaşamındaki öğrettikleri İranlılara itiraz alameti olarak başlanan miting, Azadlık Meydanı'nda gece gündüz devam ederek 19 günlük meydan mitingine çevrildi. Lakin bu mitingin zor gücüne yatırılması neticesinde Respublikamızda içtimai, siyasi vaziyet gerginleşti. Azadlık yolunda mübarize her zaman hazır. Ot vurup kalbime 20 yanvar, o kanlı günleri hatırlayanda yaş gelir gözlerden bir ihtiyar. Sovet rejiminin siparişiyle, Qəddar Qarbaçovun gösterişiyle Azerbaycanımıza divan tutuldu, avtomat, pulemiyot ateşiyle. Azadlığın yolunu seçen halkımız, şehadet şerbeti içen halkımız, el yalın silahsız düşmene karşı öz şirin canından keçen xalqımız. Nəzər sal vətənin torpaq daşına. Nə çox Nəzər sal vətənin torpaq daşına. Nə çox müsibətlər gəlib başına. O keçən günləri unutmaq olmaz. Tarixin həkk olub qan yaddaşına. Neçə günahsız insan boyandı qana. Zalim zülm etdi məzlumə cana. Matəm əks olundu Azərbaycana. Bu tarix yazıldı qəd qara yanvar. Yollar qan izilə qırmızı aldı. Güllələr susmadı canları aldı. Allahım bu necə dəhşətli haldır. Silinməz yazıldı qəd qara yanvar. Azərbaycan xalqına dərs vermək, milli azadlıq hərəkatını qorumaq məqsədi ilə 1993 yanvarın 19-unda SSR Ali Sovetinin Bakı şəhərində fövqəladə vəziyyət tətbiq edilməsi haqqında fərmanı qəbul edildi. Lakin bu fərmanın qəbulu ilə əlaqədar əhaliyə heç bir məlumat verilmədi. Bakıda fövqəladə vəziyyətin tətbiq edildiyi yalnız yanvarın 20-sində səhər saat 7-də elan edildi. Artıq bu vaxta qədər hərbiçilər 82 nəfəri öldürmüş, 20 nəfəri ölümcül yaralamışdılar. Ümumiyyətlə, 20 yanvar faciəsi zamanı 130 nəfərdən artıq insan öldürülmüş, 744 nəfər yaralanmış, 400 nəfər qanunsuz həbs olunmuş, 4 nəfər itkin düşmüş, külli miqdarda maddi və mənəvi zərər vurulmuşdur. Ona baxır, yaxşı baxır, igid cırıb yaxasını, durur tankın qarşısında yol vermərəm. Tapdayasan torpağını, tankı sürən bir an durur, gözlərindən qəzəb yağır. Oğlandakı hünərə bax, cürətə bax, göz qırpmadan qıcılıb dişlərini, irəliyə hücum çəkir, vətən, anam, Azərbaycan, son sözlərin deyən oldu. Bu igidin, bu el oğlun, xırçın xırçınladı, sızıldadı. Gizildədi tırtılların arasında İkidimin sümükləri Axdı isti qızıl qanı Soyuq asfalt üzərində O məhv oldu, həlak oldu Deməyin siz bu icidə Bir göyərçin olub uçdu Azərbaycan göylərində Bir idisə min oldu Girdi yanar ürəklərə Şəhid kimi, qardaş kimi, sirdaş kimi, oğul kimi yaşayacaq böyüklərin, kiçiklərin dillərində, yetişəcək, böyüyəcək anaların o bətnində doğulacaq şəhidlərim bir körpənin qədəmində, bir göyərçin uçuşunda, qərənfilin ləçəyində yaşayacaq icidlərim, Şəhidlərim. Bir qalanın sirri kimi, sirli oldu qanlı gecə, humanist qızıl ordunu ürəklərdən sildi necə, hudud canavarlar kimi, sızayaraq dişlərini, yeridi şəhər üstünə, yeridi insan üstünə, silahları sağa sola, yerə göyə fırlatdılar, qarşısına çıxanlara, qoca cavan körpə uşaq,
canlı cansız demədilər. Gördüklərim məhv etdilər. Ərşə qalxdı nanə səsi, ana səsi, kömək səsi. Eyvanlarda duranlara, evlərində gəzənlərə, güllə atan tanklara bax, yolda durub sinəsini, quduzların tanklarına, süpər edən icitlərə, ərlərə bax. Yaxşı baxın, bir də baxın, çoraqlılar, cavanşirlər, yetişdirən yurda bax. Azğınlaşmış qızıl ordu, bir cəhənnəm yarattı bax, qandan göllər yarattı bax. Başımızın ürəyində qanlar axdı icitlərdən, sanki Bakı cana gəldi, sinəsindən damar damar, axan qandan, Azərbaycan ürəyindən, axan qandan. O günlərdə Azərbaycan sanki başsız qalmışdı. Belə oldu vəziyyətdə xalqına həyan olan lider Heydər Əliyev oldu. Ümumilli lider böyük cəsarət nümayiş etdirərək yanvarın 21-də Azərbaycanın Moskvadakı nümayəndəliyində mətbuat konfransı keçirdi. Onun öndə 20 yanvar hadisəsinin mahiyyətini açıqladı. İmperiya rəhbərliyini qatil adlandıran ümumilli lider faciənin törədilmə səbəblərini və təşkilatçılarının adlarını açıqladı. 20 yanvar faciəsi Respublikada milli azadlıq hərəkatına və demokratik proseslərə zərbə vursa da xalqımızın müstəqillik uğrunda apardığı mübarizəni dayandıra bilmədi. Əksinə, 20 yanvar faciəsi xalqımızın istiqlaliyyət, milli azadlıq və müstəqillik uğrunda apardığı hərəkata yüzü təşan verdi və siyasi mübarizə yeni tarixi dövrə daxil oldu. Bu baş verən hadisələr, milli münaqişələr Sovet İmperiyasının çökməsi ilə nəticələndi və Azərbaycan öz tarixi müstəqillik haqqına doğmuşdu. Azərbaycanın istiqlalı uğrunda canlarını qurban verən şəhidlərimizin əbədi abidəsi hər bir Azərbaycanın qəlbində uzalır, uzalacaqdır. Şəhidlər, günəş kimi nur saçır hər zaman. Şəhidlər gedən yolu, bağlaya bilməz tufan. Şəhidlər el yolunda, canlı verir qurban. Şəhidlər qanlayır, qanları ilə boyadır torpağı. Şəhidlər zirvələrə qaldırıblar bayrağı. Şəhidlər yatan torpaq, ocağa, pirə dönür. Şəhidlər piyabanı uzaqlardan görünür. Şəhidlər anılan yer, qərənfillə dönər. Şəhidlər bu dünyadan dönərlər bir günəşə. Şəhidlər ölməz olur, yaşayırlar hər zaman. Şəhidlər qanrımızın sevdiyi bəndələr. Şəhidlər ölmür heç vaxt, ömrü dünya qədərdir. Şəhidlər qazandıcaq, qüvvətlər şəhid alır. Şəhidlər bu torpağın, bu xalqın qan yaddaşı. Şəhidlər igidliyin, hünərin yol yoldaşı. Şəhidlər döyən vətən başını uca tutar. Şəhidlər verən millət hər arzusuna çatar. Şəhidlər el obaya, yol göstərən mayaqdır. Şəhidlər zülmətlərə nur çiliyən çıraqdır. Şəhidlər, çətin anda siz candan qorxmadınız. Şəhidlər, qəlbimizdə qərar tutubadınız. Şəhidlər doğuldu ki, yaşasın ana vətən. Şəhidlər, siz bu xalqın döndüz qədəmanına. Şəhidlər, bu vətən sağ bir şeydir və qarşınızda baş əkdir. Şəhidlər, çevrildiniz bir günə dastanına. Yeah.